Belə danışmaz oğlum, günahdır. Nədir? Günahdır? Əşi, qoy oturmuşu, özünün söz düzətmə, yalancı. Mən yalan danışmıram oğlum, adam özünə böyüyə hörmətlə yanaşar. Qarı, mənə nə istəyirsən, e? Sənin işin gücün yoxdur, avarasın. Avarasansa, gəl quş vurarla başına, bir dənə daş vurur. Razısan? İnanıram, inanıram, vurarsan. Öz anasını vuran oğlan, özgəsini də vurar. Orxan, oğlum, indi anam orada əlatsız qalıb, su gözləyir. Dur, dur qabları götür, su apar elinizə. Aparma. Sənə deyirəm, dur, su apar. Necə, necə, necə? Sən mənə hədələyirsən? Yox, ey qarı, sən mənəm. Sən mənə hədələyirsən? Yox, qarı, sən deyəsən, yavaşa. Yine aşırsın. Sənə boşuna daş dəmiyincə. Ağlanmıyorsun. Dayan, peşman olarsan ha. Ha, ne diyorsun ki? El aşağı sal. Ah! Ah! Orta! Ah! Sen indi elə bir şəhşə düşəksən. Elə bir şəhşə düşəksən ki, ha!
kimi, it kimi sürünərsən. Axmaq, çək cəzanı. Mənə ələ salanın aqibəti belə olur. İş olar, ay Allah. Mən bu uşaqla hara gedib çıxacam? Of, ay Allah. Olabilir.
Gəlin pusaq, görək nə donuldu. Səs salmayın, gəlin gizlənəm. Axı nə pişiş görmüşəm, babamın əsasını səndirmişəm da, özcəsinin əsası deyildi ki. İndi mən nə eləyim, bu tilsimdən necə xilas olum? Hə, yenə gəlmişsən. Hər gün durub gəlirsən ki, məni insan elə. Sən heç insan kimi danışa bilmirsən. Nə edirsən insan olmağı? İncə bel qarı, axımam günahım nədir? Mən nə eləmişəm ki? Sən nə qədər ki öz səhvini başa düşməmsən, insan olmayasın. Çıxıq burdan. Axımam. Məni hirsləndirmə. Yoxsa daha da pis şəklə düşərsən. Çıxıq burdan. Buna bax bir. İki aydı, iki aydı. Amma nə ustay olduğunu bilmir. Axmaq. Çıxın yolun dalına. Gəlmişsiniz? Gəlmişik. Siz bilirsiniz niyə bu şəklə düşmüşsünüz? Bilirik. Ola. Mən də bilirəm. Lap yaxşı. Elə isə deyil görüm niyə. Gəl elə birinci səndən başlayaq. İncə Vəqarı, mən atamla velosiped üstündə dalaşmayacaq. Bilirəm, çox səhv iş görmüşəm. Söz verirəm, bir də belə eləmərəm. Yaxşı. Bəs sən? Mən də nənəmi söymüşdüm. Çox pis iş görmüşəm, bir də eləmərəm. İndi növbə çatdı sənə. Mən də peşmanım. Sən deyəsən, ananı vurmuşdun. Hə, sizi də vurmuşdum. Hə, yadıma düşdü. Aftiyarka istəyən oğlan. Daha istəmirəm, bir cənnətçi kimi insan olmaq istəyirəm. Başqa heç nə istəmirəm. Söz verirəm, bütün günü su daşıyacaq. Lap yaxşı, lap yaxşı. Deməli, hamınız öz səhvinizi başa düşmüşsünüz. Bəli. Qula, mən də başa düşmüşəm. Çox gözəl. Çox gözəl. Belə görürəm ki, hamınız insan olub evə qayıtmağa tələsirsiniz. Amma əvvəlcə mənə bir işdə kömək eləməlisiniz. Nə iş? Darıxma, bu saat deyəcəm. Bax, bu dağın başından o biri kəndə çay alır. Neçə idi ki, bütün kənd cəmalatı o çayın suyu ilə qidalanır. Amma bir div kəndə gedən çayın qarşısını tamam kəsir. Div? Hə, div. İndi bütün kənd cəmahatı susuzluqdan əziyyət çəkir. Bütün əkin sahələri quruyub, səhraya çevirir. İndi divi ram eləmək lazımdır. Bu işlə mənə kömək eləməlisiniz. Sizin o divə tək gücünü satmır? Yox, mənim ona təhlükdə gücüm çatmır. Amma siz kömək eləsəz, çatar. Mənə kömək eləyərsiniz. Hazırsınız? Biz hazır. Ola, mən də hazır. Lap yaxşı. Mən bu saat onun yerini sənə nişan verərəm. Bax, o divin canı o zirvədə, qayaların arasında qara bir mücrünün içərisindədir. Amma o divə qalib gəlmək o qədər asan iş deyil, ha? İndi sizlərdən kim o mücrünü tapıb mənə gətirər? Mən! Hə? Olar! Hə? Orxan! Lap yaxşı! Yubanmaq olmaz! Gəlin arxamıza! Gəlin uşaqlar! Gəlin!
südə balam yeməli. Meyvələrdən üç meyvə var, südə balam yeməli. Biri alma, alma. Biri heyva, heyva. Biri nar, nar. Tanınam, nar doymayıblar, çəkəllər. İndi bu saat mən kəndini sizə göstərirəm ki, mənim nar doymamaq nədir? Hanı mənim çomağım? Haradadır çomağım? Tatdım çomağımı. Gəlirəm yanınıza. Gəlirəm sizə göstərəm ki, mənə nar göndərməmək nədir? Gözlərim. Dayaq, təvəzmə. Kəndə inməyə vaxtın olacaq. Əgər inə bilməzsən, özüm indirərəm. İncə, gəlmişsən? Hə, gəlmişəm. Söhbət eləməyə gəlmişəm. Söhbət eləməyə? Buyur, buyur, get. Deyəsən, yavaş yavaş yola gəlir ha. 2 il meşədə yaşamaq asan iş deyil. İnsan üçün. Aydi, mən bura gəlmişəm sən axırıncı dəfə deyim ki, kəndə gedən suyun qarşısını açasın. Sən özün yaxşı bilirsən ki, bu sənin özündən asılıdır. Sən mənim üçün rəqs eləməsən, bu iş mümkün olmayacaq. Sən də yaxşı bilirsən ki, mən heç vaxt sənin üçün rəqs eləməyəcəyəm. Deməli, heç vaxt da o kəndə su getməyəcək. Sən səhv edirsən, o kəndə su gedəcək.